Əmək haqlarının, pensiyaların və digər ödənişlərin artırılması məsələsinə büdcə dürüstləşdirilməsi zamanı baxıla bilər. Təbii ki, bu kimi ödənişlərin artırılması hər zaman dövlətin diqqət mərkəzindədir. Prezident İlham Əliyevin də dediyi kimi, bizim siyasətimizin mərkəzində vətəndaşın sosial rifah halı dayanır. Bunu Teleqraf.com-a Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. O qeyd edib ki, pensiyaların, müavinətlərin, əmək haqlarının artımı hər il baş verir. Stand. Bu proses davam edir. Eyni zamanda prioritetlərə də baxmaq lazımdır. Hazırda Qarabağ və Şərqi Zəngəzurda çoxlu vəsait xərclənir. Yenidən məskunlaşma üçün böyük layihələr icra edilir. Məqsəd odur ki, tez bir zamanda keçmiş məcburi köçkünlər öz torpaqlarına qayıtsınlar. Ona görə də vəsaitin böyük bir hissəsi bu ərazilərin bərpasına yönəlib. Komitə sədri məvaciblərin artımında inflyasiya amilinin nəzərə alınmasına münasibət bildirib. Stat. Hazırda ölkəmizdə inflyasiyanın səviyyəsi o qədər də çox deyil. Ötən ilə baxanda inflyasiya xeyli aşağı düşüb. Ondan öncəki illə müqayisədə faktiki olaraq inflyasiya 2 rəqəmli həddən 1 rəqəmli həddədir. Musa Quliyev büdcə dürüstləşməsi zamanı ödənişlərin artımı ilə bağlı gözləntilərdə toxunub. Stat. Hər bir millət vəkili istəyər ki, xalqımızın rifah halı daha yüksək olsun. Sözsüz bu, maliyyə imkanlarına bağlı məsələdir. Burada hökumətin də vəziyyəti nəzərə alınmalıdır. Arzu odur ki, büdcə dürüstləşməsi zamanı müəyyən artımlar nəzərə alınsın. Biz buna çox ümid edirik. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.